Biz artık gördük rəqəmimizi, bizim beynimizde artık qalib də formalaşıb kim ola bilər. Bir kilo 66 gram. Mətbəx əlcəyi ilə işləsəydi daha yaxşı olardı. Ancaq ona fərqi yaxşıdır, istəyir. Süfrəsinə də bir heç olmasa bir ifəkdən miydi, kətən olsaydı daha yaxşı olardı. Qaldı ki, o süfrənin düzülüşünə belə pis deməzdim, yaxşıdır. Ona görə də mən qonaq pərvərliyinə görə mən Azad bəyə gəldim ki, ona 20 bal verim. 15. 25 bal verirəm. Çox yaxşı keçdi. O sahədə mən də anlayışım var. Mən də çox mətbəxtə işləmişəm. Mənə elə gəlir ki, razı qaldılar, bəyəndilər. Çox yağlı idi, həm də duzlu idi. Cigar dediyi, o yağlı idi, çox yağlı idi, biraz duzlu idi. Təşəkkür.
Dəyərli iştirakçılar, dəyərli Kürdəmir sakinləri, hər birinizi salamlayırıq. Bizim verilişin adı Ləzzətli Oyundur. Başlayaq. Ona ata bilərik. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 14 ədəd. Qıraqdan məsləhət vermək asandı, amma oyunun içində olanda biraz çətindir. Həyəcan olur. Hazırıq. Başlayaq. Doqquz ədəd. Bəyim xanım. İlk iki iştirakçıya fikirləriniz. Necə oynadılar? Yaxşı. Belə bacardın göstərdin. Çox. Görəydiniz nə? İndi sizin rəqibiniz Asəf müəllimdir. Neçəsini təxmin edirsiniz? Bəlkə az elədim. Bilmək olun. Mənimdən əlləri məhsildir. Bu bir oyundur və oyunun qaydaları var. Və... Hazırıqsa? Hazırıq. Başlayaq. Yaxşıdır. 11 ədəd. Bəyim xanım. Hələ ki öndə yenə də ev sahibidir. 14 ədədlə. Günəş xanım. Görünəyin işlə.
Eləyərik. Tək rəqibimiz var. Tək rəqibimiz. 15 elədirsə, qalibsiz. Hazırıqsa, bir əlimizlə. Bilirəm, kənardan rəy vermək asandır. Hazırıqsa, görək, Asəf müəllim mi, Minəş xanım mı bizim ilk 15 balımızın sahibi olacaq. Başlayaq. Stop. Asəf müəllim, biz sizi istəyirik ki, son kişmişləri sayasınız. 1 2 3 4 5 6 7 8 9, 10, 11 ədəd. 11 ədəd. Minəş xanım da 11 ədəd. İlk 15 balımızın qalibi kimdir? Nasib. Onda biz... rəqibimizi təbrik eləmək üçün ən gözəl üsul alqışdır mənə gəlir. Kim öz ayranını tüşləyər? Yox, sözsüz. Hə? Düz. Yəni, yaxşı, özünüz deməyin də, kənardan nə deyirlər sizin yeməklərinizə, yəni? Nə bilim, pişirirəm də, kətdə məclislərə gedirəm. Kim? İndi bunların içindən, haradasa, bunları keçəcəm. Bunlar atmayacam qazana. Bunlar suvda deliyəndə, bunlar yaxşı həlim salır suvda. Neyiniyir? Su pişirəndə yaxşı həlim salır, həlim. Həlim? Hə, uşaqlara pişirməyə də su. Bunları atmayacaq. İndi bu yuvacam, şilostandan keçirdəcəm, atacam qazana.
Ha, Minaş xanım, yine nedir bu qabağında düzmüşsünüz? Nədir bu, nədir bu? Biz üçün yine indi bax bu 4 dənə çöl quşudur. Vəhşi quşdur. İndi mən də bunu qəşəng içərisin düzdürürəm bax belə. Nədir o quşun adı nədir? Qaşqaldaq. Qaşqaldaq. Ha. Nə bişirəcəyik yeməyimizin adını? Hə, bunun içini dolduracam. Şabalıtla. Hərəsinin içinə 3 dənə, 4 dənə şabalıt qoyacağam. Aha. İçliyin hazırlamışam. Turşu, soğan, sarı kök, istiot. Onları yığacağım içine, karnını tikeceğim. Bu ləvəngi kimi bir şey olacak da? Hə, da, hə. Biz bilmirik da ləvəngi, ucu o tərəflərdə biz. Biz aran zonasıyıq da biz. Bu da elə turşulu, soğanlı, qaşqaldaq soğutması. Turşulu, soğanlı, qaşqaldaq. Hə, hə, hə. Və şabalıdlı. Şabalıdlı. Bir kilo içdikdi. Hərəsinin içində elə bir 250 qram. 250 qram nə? İçdikdir, hamısı. Turşulu, şabalıqdır, zatdır, hamısı bir yerdir. Hərəsinin içərisində 250 qram qoyulacaq. Hə, yəni o ümumi orada 1 kilo məhsul var. 1 kilo, bəli. Bəli. Turşudur, şabalıqdır, soğandır, hə? Soğandır, hə. İçdikdir, duzdur. Sonra qarını tikəcəyəm, qoyacam qazana. Üstünə də duruş tökəcəm. Qaynayacaq, ha? Qaynayacaq, qaynayacaq. Su qurayacaq, olacaq mət. Bu, buranın populyar yeməklərindəndir? Bəli. Bir dəqiqə indən belə, 100 marta qədər bütün evlərdə bu pişəcək. Ha, əla. Ən əziz qonağa, qaşqaldaq olmasa deyirlər ki, yox, qonaq əmələ gəlməyəcək. Ha. Belə adətlər var imiş, nə gözəl. Şəhərə gedirsən, gərək qaşqaldaq pay aparasan. Onun içində bir başqa bir şey də doldurduq. O qan özünün şeyləridir də, pətdənəkləridir. Hə, qoz ləfəsi də qoysaq daha yaxşı olar. Varımızdır. Hə, vura bilirik ya buna? Hə, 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 hə. Daha qəşəng olur da onda. Hərəsin üçünə... Hərəsin üçünə 2 dənə, 3 dənə. Şey qoyuram da, qoz qoyuram da, hərəsinin üstünə 3 dənə, 4 dənə, belə bir ki, 1 qaşıq, 2 qaşıq. İndi yığıram bura, sonra şey eləyəcəm. Tikməyi nə ilə tikəcəyik onu? Qıyıqla, sapla. İynə sapla. Hə, hə. Görün sizə. Yiyəndə hər kəsin özü bıçaqla tikəliyib yiyəcək. Aydın. Onu tikirik ki, oradan sökülüb çıxmasın, hə? Hə, hə, hə. O içlik oradan çıxmasın da. Dağılmasın ətrafa. Səliqəli olsun. Aydındır. Görə neçə dəfəyə eləyəcək bibi? Mənim nəvəm baxır sizin verilişə. Aha. Mənə deyir ki, ana, sən qatıl ora. Nə gözəl. Seyf deyir, mən gələməyəcəm, hazırlığım var. Burada deyil, Bakıda qalır? Yox, məktəbdə də gün ortadan sonra hazırlığa gedir. Hə, nə gözəl. Riyaziyyatdan hazırlığa gedir. Məllim məşğul olur onlarla, elə bilə. Hə. Riyaziyyat müəllimi deyir uşaqlar, gün ortadan sonra gəlin, sizinlə məşğul olun. Hop, yaxşı. Sizə nəvəbizin istəyinə görə qatılmışsınız bura. Hı. Hə, oğlum, çox sağ olun.
Deyir, qalib gəlməyə şey al, nə də olar, sonra ged. Haa, inşallah. Niyə də yox? Deməli, qalib gəlsək, Bakıya gəlmə bulacaq. Bakıda. Bizim ilk yarışmamız oldu Bakıda. Mən gördünüz ya yox, Balakən, Oğuz, Astara, Quba. Üçünün qalibi Bakıya gəlmişdilər. Və orada yarışdılar və mükafatlarını da qazandılar. Öz rayonlarına qayıtdılar. Və qara torbamız gəlib, çıxıb Kürdəmirə. Torbamızda ənənəvi sual. Bala heç bir təsiri olmayan bir sual. Torbamızda nə var? Uşaq oyuncağına oxşayır. Bizim yəni cihazla nə işimiz var bu mətbəx verilişində? Bu birləşdiriblər bizə. Şama oxşar. İndi bilərik. Tərəvəzdir. Yer çökür. Qara torbanın sehri məhz bundadır ki, insan bir şey görməyincə ona bir qiymət verə bilmir. Doğru qiymət verə bilmir. Yəni, 100 ilin peşəkarı da olsa, 50 ilin peşəkarı da olsa bir xəta eləyə bilər orada. Və ona görə də məhz bu oyunda bu qara torba seçilib. Yəni, kənardan demək olar, nə var onu tapmağa, mən də bilərəm onun ağırlığı nə qədərdir. Amma məhz bu qara torbaya görə bizim bütün iştirakçılarımız çətinlik çəkir. Və bizim qara torbamızda bir neçə dənə kök var. Bildiyimiz kök. Amma bu dəfə mən sizdən onun nə çəkisini soruşacam, nə dənəsini soruşacam. Ədədini. Ədəd dənədir də. Uzunluğunu soruşarsınız Zabaşı. Ay, sağ olun, uzunluğu. Hamısının bir yerdə, hamısının bir yerdə, yəni birinin yox, hamısının bir yerdə uzunluğu nə qədər edəcək? 2-3-2. Buyurub yenidən baxa bilərsiniz. 3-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 3
Təxminən
Ağlımıza ne geldi deyemiyorum. Yok, ağır orada. Yok, o demirəm. Ağlımıza ne geldi, o deyərik. 4 dənə deyik. Hə. 35 santıq. 60 santı. Deməli, Sadiq müəllim dedi. Yarım metrdən çox. 60 santimetr. 65. Asaf müəllim deyir 65 santimetr. İlə 90 santı. 80 deyin, dəqiqliyin. 80 santimetr. Bəyim xanım deyir 80 santimetr. Qaldı ev yiyəsi, Minəş xanım. 55 santı. 55. Evet. Hamısı bir yerdə 55 santimetr. Təşarlayıram. Asaf müəllim dedi 65 santimetr. Minəş xanım dedi 55 santimetr. Bəyim xanım dedi 80 santimetr. Sadiq müəllim dedi 60 santimetr. Və ilk qalibimiz bu mərhələyə görə, isti-isti mərhələsinə görə keçən dəfə Sadiq müəllim olmuşdu. Görək indi bu dəfə kim olacaq qalibimiz? Beş ədəd.